Şamaxıda yerləşən yeni təmirdən çıxmış 5 ulduzlu Şamaxı Palace otelinin mətbəxinə gedən yolda siçanların olması barədə məlumat yayılıb. RTV xəbər verir ki, bu barədə görüntülər TikTok platformasında yayılıb. Videonu paylaşan şəxs çəkdiyi kadrları göstərərək bildirib ki, bu cür 5 ulduzlu oteldə belə neqativ halın olması utanc vericidir. Mətbəxin qabağında siçanlar gəzirdi. Ayın 25-23 saatində yağmurçuluq 500 ulduzlu otel. Video görüntülərdə siçanın otelin dəhlizində hərəkət etməsi əks olunur.